Salam əziz qardaşlarım. Mən yenə də Həzrəti Mehdi ilə bağlı danışacağım ki, Həzrəti Mehdi zuhur eləyib eləmir əziz qardaşlarım. Bunu bilmək çətin bir şey deyil. Allahın böyüklüyünə and olsun. Bu qəliz bir şey deyil bunu anlamaq. Bunu anlamaq üçün Muhammed Peyğəmbərdən Allah bizlərə hədislər ulaşdırıb. Aydındır mı? Bura baxmaq lazımdır. Başqa şey. Mən özümdən danışmıram ki. Hədisə baxın deyirəm. Hədisə əsasən mən onu gətirirəm ki, bu şeyi mən dəfələrlə təkrar eləyib danışmağımın səbəbi var ki, toplum bunu biraz anlamazdan gəlir yani. Hədisdən məlumdur ki, hətta zuhuratdan belə bir neçə il sonra savaşa getmək konumunda belə, yəni savaşa nə vaxt gediləcək, din, Quran tamamilə açılacaq, təfsir olunacaq, hədislər təfsir olunacaq, Quran tamamilə açılacaq, bunu hamısı Mehdi eləyəndən sonra savaşa gedəcək. Yəni bu bir neçə ildən sonra olacaq. Hətta onda belə insanlar onun üzərinə gələndə ki, sən Mehdi, sən gəlməlisən, o deyəcək ki, mən aradığınız kimsə, mən Mehdi deyiləm deyəcək. Buradan məlum olan məsələ nədir? Mehdi, mən Mehdiyəm deməcək, qardaşlarım. Aydındır mı? Bu bir. İkinci də ki, hər hansısa bir münadi, bir Cəbrail, bir Mikail çıxıb səslənib, filan adamdır Mehdi deməcək. Anlatabildim, mən kimsə onu yorumladım ki, o hər hansısa bir kimsə olacaq. Deyəcək ki, falanca adam Mehdidir. Aydındır mı qardaşlarım? Bir adamdır, yəni onu söyləyən bir insan olacaq. Qaldı ki, dalışı. Hazreti Mehdi 2019-cu ildə zuhur etmiş ola bilər. Mən bunu nəyə görə deyirəm? Mən başqa videolarını söylədim ki, o insan mənə yaxın bir insandır. Aydındır mı? O insan gündəmdədir. O insan Quranı təfsir edir. O insan hədisləri açır, Quranı açır. Toplum onu tanımalıdır. Allah'ın hökümlərinə görə o insan kendisini tanıtmamalıdır. Aydındır mı? O insan yani öz işindədir. Toplum onu tanımalıdır. Toplum onu aramalıdır. Mən də o dünənki videoda açıqladım ki, toplum onu axtarmaq üçün hara baxmalıdır hədisə. Peki hədis nə deyir? Onun əlamətləri Yusufun əlamətləridir. Yusuf peyğəmbərin. Bunu mən demirəm ki, Muhammeddən gələn hədisdir. Və Quranın ayətini misal gətirdim ki, Quran da həmin şey deyir, Yusuf surəsində. Aydındır, gözəl qardaşlar. Peki, mən də deyirəm ki, baxmaq lazımdır ki, Yusufun durumu nə idi? Yusuf, Hazreti Mehdi'dir, Allah bir gecədə islah edir. Bu, mən kesin evde söylədim ki, o bir gecə sizin bildiğiniz fiziksel bir gecədən getmir söhbət. Bir zülmətlər evrəsindən, bir zülmətlər çağından gedir. Misal gətirdim ki, o da Yusufun hapis həyatı kimi. Yəni, 7 il zindanda qaldı. O Yusufun bir gecəsi idi. İlim öyrənmiş, hikmət öyrənmiş olduğu bir zorluluq çağı, çətinlik çağı, məşaqqət çağı, bir gecə o deməkdir. Deməli, Hazreti Mehdi'de de böyle bir şey olacaq. Aydındır mı? Hazreti Yusuf da zindandı, Hazreti Mehdi dediği mağaradır. Mağara da ne deməkdir? Kendisini topluma tanıtmamaq. Aydındır mı? Kendisini toplumdan gizlin saxlamaq. Gedib, misal, mağarada gizlənməkdən getmir söhbət. Aydındır mı, gözəl qardaşlarım? Yəni, pek çox toplum içindən çıxmaz konum olacaq və kendisini tanıtmayacaq demək olacaq. Kendi kimliğini yer, Resulluğunu. Bu böyle. Ardınca Hazreti Yusuf'un zindandan keşfi nasıl oldu? Nasıl toplum böyle bir insanın olduğunu keşfetti, fark etti? Neyle? Onun yorumlarıyla, rüya yorumlarıyla. Ben açıklama verdim ki bu tek rüya yorumu değil. Neter ki günümüzde mesela Kur'an olduğu gibi o vaxtın da kitabı olub yani. Sözlerin təvili ilmi olub onda. Hem rüya da həmin şeydi. Mesela belə götürək də, yəni rüyanı nasıl yorumlayırsan, Quranı da öyle yorumlayırsan, hədisi de öyle yorumlayırsan. İşte Yusuf'da bu ilim olub. İşte böyle bir ilimin konumu, yorumlama ilminin konumu, sözlerin təvili konumu Hazreti Mehdi'de de olmalıdır. Aydındır mı? Ve onun Quran açması olacak. Yəni Hazreti Mehdi'nin, yəni Yusuf'da neyle belli oldu? Kəşf olundu. Yusuf'un yorumları ile, təfsirleri ile. İşte böyle bir şey kimdəsə baxılmalıdır. Arxtarılmalıdır, aranmalıdır ki, hər hansısa bir kimsənin Quran açmalarına, Quran təfsirinə, hədis açmalarına baxmaq lazımdır. Aydındır mı yani? Məsəl üçün Cübbəliyə baxırsınız, Mustafa İslamoğluna baxırsınız, Edip Yüksələ baxırsınız. Bunu aramaq lazımdır, bu insanların içəriyində kimisə aramaq lazımdır. Kimisə aramaq lazımdır ki, o insanın sıra dışı, yəni onu fark etdirəcək sıra dışı bir nəy var, Quran açma yöntəmi var. Və yaxud sıra dışı heç yoxdur deyək. Hikməti var yəni. İlmi var yəni. Aydındır mı? İşte bundan o insandan şübhə duyulacaq ki, bu insan ehtimal olunacaq. Çünki Yusuf'da öyle oldu. Aydın rüya gördüler, Yusuf yorumladı. Və hiss elədilər ki, bu adamda sıra dışı bir şey var. Aydındır mı?
Peki bu mən söylədim nə ilə peşləşdi ki Yusuf, mutlaqlaşdı ki Yusuf sıra dışı mutlaq, yəni bir rəsuldur. Və yaxud tanım ki, bir üstün yanı var. Üstün özəlliyi var. Üstün ilmi və hikməti var. Nə ilə mutlaqlaşdı qardaşlarım? Digər rüya yorumcuları ilə qarşılaşdırma ilə. Yusufu digər rüya yorumcuları ilə qarşılaşdırdılar. Aydındır mı? Və qarşı durmada onlar da doğru yorumladılar. Müəyyən qədər, bir qısmı. Çünki Yusuf da dedi, inək yıl deməkdir. Onlar da söylədilər, inək yıl deməkdir. Doğrudur mu qardaşlarım? Bu bizə bir açılım verir. Günümüzdə Quranı açanlar da Quranın bir qısmını doğru açırlar. Aydındır mı? Amma Hazreti Mehdi mutlaq yaxşı, mükəmməl şəkildə açacaq deməkdir. Tam doğru açacaq deməkdir. Yusufun özəlliyi o demək. Yəni Mehdi də həmin şey olacaq. Anlata bilirəm mi qardaşlarım? Yəni o zamanki rüya yorumcuları, o zamanki da təfsircilər və rüya yorumcular demək idi. Günümüzdə də həmin şey olacaq. Mehdi qarşılaşdırılmalıdır digər alimlərlə yəni. Digər hacılarla, digər hocalarla, Quran təfsircilərini, hədis təfsircilərini Mehdi qarşılaşdırılmalıdır. Ondan sonra ortaya çıxar ki, həqiqətən bu insanın bilgisi onların bilgisindən çoxdursa, o təqdirdə mütləq hiss olunacaq ki, bu adam Allahın gizləmiş olduğu həmin rəsuldur. Aydındır mı, əziz qardaşlarım? Bunu anlamaq çətin bir şey deyil. Yenə də gətirirəm. Baxın, Yusufun olağanüstü, sıra dışı bir bilgisi, digər rüya yorumcuları ilə qarşılaşandan sonra, peşləşəndən, mutlaqlaşandan sonra yenə də Yusufa toplumun çox inanmadı. Kimlər inandı bilirsinizmi? Söyləyirəm bunu açıq netliyi ilə. Ateistlər, akıl sahiblər, düşünən insanlar. Yenə də sıradan toplum inanmamağa qayrət elədi. Davam elədi. Aydındır mı? Bir zamanlama keçəndən sonra, zamanlama bir sürət, sürət, bir 7 il keçdi, təzədən bir 7 il keçdi, o qoyun yığınağı ondan sonra yavaş-yavaş inanmağa başladı. Amma ilk başdan kimlər inandılar? Ateistlər. Ateist nə deməkdir? Akılcılar yəni. Akıllı olanlar. Gördülər ki, bunda sıra dışı bir şey var. Sıra dışı bir şey var yəni. Bir İbrani, bir çoban bunu bilməsi imkansız bir şey. Anlata bilirəm, əziz qardaşlar. Yəni, mənim bu söyləmiş olduğum şey, hədisləri gərəkçi ilə gətirirəm. Quranı gərəkçi ilə gətirirəm. Düşünmək lazımdır. Bir balaca, bunu deyirəm ki, Allahın dostu insanlarına bəlkə ağır gələr mən bu sözüm. Yəni, bunu mən toplumun kavraya bilməməsi o qədər insana qəribə gəlir ki, yəni. Ya, bu nasıl mümkün ola bilər ki, insan irqi, insan toplumu bu qədər açıq bir şeyi kavraya bilməz. Aydındır. Mehmet Güvenə küfr etmək lazım deyil. Öyle bir şey lazım deyil, yəni, əziz qardaşlar. Hazreti Mehdi, laf Mehmet Güven yalan demiş olsa, doğru demiş olsa, Hazreti Mehdi şıp diye çıxıb ortaya, mən Mehdiyəm deməcək. İkiniz də səmadan bir səda yüksəlməcək. Mən bunu videolarımda açıqlamışam. O səmadan yüksələcək səs açıq aşkara bir Allah qulu, bir insan çıxıb deyəcək ki, falanca adam Mehdi ola bilər. Aydındır mı? Belə, yəni arayan bir kimsə olacaq onu. Bu Mehmet Güvenin kendisi de olabilir. Mən kesin evvelki videoda söylədim. Allah sizden razı olsun. Sadece bir balaca düşünmək. Yəni mən bu videonu paylaşıram. Bu videonu duyğu ilə cavab vermək lazım deyil. Öfkə ilə, hayvansı yanı önə çıxardıb cavab vermək lazım deyil. Sadece mantıq və düşüncə ilə düşün və ondan sonra bir yanıt söyləşə bu şey. Burada çətin bir şey yox. Allah sizden razı olsun, əziz qardaşlarım.